Yola bak, arxaya bak, arxaya bak, gör. Azərbaycanda xalqın problemlərin çəkən, işıqlandıran jurnalistləri jurnalistlərə təzyiq edir. Amma Ermənistandan Azərbaycana, Bakıya jurnalistlər dəvət olunur. Erməni jurnalistlərinin Bakıya səfərinə etiraz edən Azərbaycan media nümayəndələrinin bəyanı. Biz Azər media nümayəndələri olaraq bildiririk ki, erməni jurnalistlərinin bu səfəri Azərbaycan maraqlarına cavab vermir. Erməni jurnalistləri deyilik, Azərbaycan jurnalistləri. Yayılan məlumatların bu səfər qarşılıqlı etimadın yaradılmasından xidmət etdiyi qeyd olunur. Azərbaycan torpaqlarının işğal altındadırsa, Ermənistan quldurlarının rəhbəri Dağlıq Qarabağ Ermənistanındır. Hədayələr ilə çıxış edirsə, hansı etimad mühitindən danışmaq olar? Azər media nümayəndələri hesab edir ki, erməni jurnalistlərin Bakıya gəlişi milli qürurlarımızın ayaq altına atır. Biz hər kəsi antimilli prosesdən geri çəkilməyə çağırırıq. Bir ölkədə hər gün şəhid olan övladı üçün fəryad edən ananın ağlısı, ağası ilə oynanırsa, sərhəd ərazilərində böyüyən körpələrin güllə səsindən yata bilmirsə, heç bir qarşılıqlı etimad söz gedə bilməz. Etimad mühidi yalnız torpaqlarımız Qarabağımızın işğalından azad edildikdən sonra yaradıla bilər. Azad media nümayəndələri olaraq bildirir ki, işğalçı Ermənistan rejiminin jurnalist adı altında ölkəmizə göndərilən cəsusların, terrorçuların qarşıları istənilən vasitələrlə alınacaq, onların hər hansı tədbirə qatılmasına imkan verməyəcək. Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir! Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Bu ilkisini, nə bilim, hər hansı bir xalqa qarşı deyil yani. Biz sadəcə istəyirik ki, Qarabağ azad olana qədər ermənilərlə hər hansı bir iş birliyi Bakıya dəvət olmasın. Bizim tələbimiz sadəcə budur. Biz heç bir siyasi şuar səsləndirmirik. Biz bizim torpaqları işğal edən, bizim ərazi bütövlüyümüzə xətər yetirən bir xalqın nümayəndələrinin bura gəlməsini istəmirik. Bizim etirazımız bunadır. Əgər Azərbaycan torpaqlarının bütövlüyündən söhbət gedə bilmirsə, ermənilər nəyə görə Azərbaycana gəlməlidirlər? Hansı əməkdaşlıqdan söhbət gedə bilər? Hansı dostluqdan söhbət gedə bilər? Hansı etimaddan söhbət gedə bilər? Dəfələrlə olub ki, Azərbaycan erməni jurnalistlərinin Bakıya gəlməsi ona görə də etiraz edilir. Yəni Bakının, belə deyək, erməni jurnalistlərinin gəlməsinə heç bir haqqı yoxdur.
heç bir hüququ yoxdur. Amma çox təəssüflər olsun ki, torpaqlarımızı işğal altında olan bir vaxtda erməni jurnalistlərin Bakıya gəlməsi həqiqətən həqarətdir. Bəyanatı ver olaraq hal-hazırda Xarici İşlər Nazirliyinin qarşısındayıq və vətəndaş olaraq öz fikrimizi bildiririk ki, yəni mən öz gözümdən danışıram ki, mən etiraz edirəm, erməni jurnalistlərinin bura gəlməsinə qətiyyən etiraz edirəm. Mən 18 ay gedib ön cəbhədə pozisiyada posta xidmət etməmişəm ki, indi hansısa erməni jurnalist, hansısa erməni vətəndaşı, mənə heç fərqi yoxdur o kimdir. Gəlsin bizim torpaqlarımızı ayaq basdırsın. Mən buna qətiyyən öz etirazımı bildirirəm və onlar gəldikdə də yenidən burada aksiya keçirdəcəyim. Bütün tədbirlərdə də onlar burada hansı tədbirdə iştirak etsələr, biz onlara etirazımızı bildirəcəyik. Biraz aşağı verin, görsənəm. Kocalıq tərcəsindən. Elmar Məmmədəli Azərbaycan dilini bilmir. Oxuya bilmir. Mən təqdim eləyim. Mən tərcüməçi bəyanatı deyilir ki, biz Azər nümayəndələri olaraq bildiririk ki, Ermənistan-Azərbaycan jurnalistlərinin bu səfəri Azərbaycanın maraqlarına cavab vermir. Ermənilərin işğalçı siyasətinə xidmət edir. Yayılan məlumatda bu səfər qarşılıqlı etimadın yaradılmasına xidmət edildiyi bildirilir. Qeyd olunur. Azərbaycan torpaqları işğal altındadırsa, Ermənistanın quldur rəhbəri Dağlıq Qarabağ Ermənistandır, əryanlarıdır, çıxış edirlərsə, hansı etimad mühitindən danışmaq olar? Azad media nümayəndələri hesab edir ki, erməni jurnalistlərin Bakıya gəlişi milli qürurumuza ayaqları altında. Biz hər kəsi bu antimilli prosesdən geri çəkilməyəcəyik. Hər gün şəhid olan övladı üçün fəryad edən ananın ağrısı ilə oyanırsa, sərhəd ərazilərində böyüyən körpələr güllə səsindən yata bilmirsə, heç bir qarşılıqlı etimaddan söhbət edə bilməz. Etimad mühiti yalnız torpaqlarımız Qarabağımız işğaldan azad edildikdən sonra yaradıla bilər. Biz azad media nümayəndələri olaraq bildiririk ki, işğalcı Ermənistan rejiminin jurnalist adı altında ölkəmizə göndərilən casuslarının, terrorçularının qarşısını istənilən vasitələrlə alacaq. Onlar hər hansı bir tədbirə bəyanat 16-11-2019-cu ildə haqqı. Bəyanatı sizə olduğu kimi çatdırdım. Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir!
Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Nəyə görə? Öz etirazımı bildirirəm. Artıq erməni jurnalistlərinin Bakıya gəlməsinə etiraz edirəm. Bir Azərbaycan vətəndaşı kimi. Nəyə görə qoymursun? Bəyanatımı verdim, bu şuarını səsləndir. Şuarlar oynar. Səbəb. Əsas bu boyda maşınlar gedir, siqnal olar, asajı pozmur. Bir dənə bizim bu şuarımız asajı pozur. Artıq yekunlaşdırırız. Yox, biz gözləyirik. Dağılış. Ay şey. Nə də oradan bilmir. Xeyr, heç kim qəbul eləmir. Sizdən başqa bizi heç kim burada qorumur. Biz burada oğurluq eləmirik, bir şey eləmirik. Sadəcə öz etirazımızı bildiririk bir Azərbaycan vətəndaşı kimi. Gündə bu qədər ictimai asayiş pozulur. Onlar deyil, bizim Qarabağa ədalət adı altında, Qarabağa azadlıq, erməni jurnalistlərinə yox deyəcə adlı şüarlarımız ictimai asayişi pozulur. O haqda hər hansı bir məlumatımız yoxdur. Sadəcə görə bizim jurnalistlər də oraya gedəcək, onlar da bizə gələcək, belə bir söz gəlir. Sadəcə biz hər ikisinə etiraz edirik. Nə Azərbaycan jurnalisti Ermənistana gedməz, nə də düşmənlərimiz Bakıya gələ bilməzlər. Media nümayəndələri olaraq, Azərbaycan vətəndaşları olaraq bildiririk ki, hər kəs bunu yaxşı dinləsin, yaxşı bilsinlər ki, erməni jurnalistləri Bakıda hər hansı bir tədbirdə iştirak edə bilməyəcəklər. Biz buna etirazımızı bildiririk. Ora gedənlər jurnalistlər deyil, mən onlara saray jurnalistlər deyirəm. Onların xalqın heç bir problemindən xəbəri yoxdur. Bax biz, hansı ki bəyənmədik, bax buradakılardır gördüyünüz jurnalistlər. Hansı ki kasıb xalqın içərisində olurlar. Prezidentə həmin o xalqın problemlərini çatdırırlar. Onlara yerdə olan məmur özbaşlandığından xəbər verirlər. Bizlərik. Amma onlar orada saraylarda oturan jurnalistləri göndərirlər. Hansı ki, bəlkə bir çoxları adlarını yaza bilmir. Aydın, deyil, səssiz eşidildiniz. Bu boyda nazirliyi de bizi kabul edecek bir insan yoktu ki. En azından beyanatımızı bir kez götürsün, kabul etsin. Sadece gördüğümüz gibi Fertişler Nazirliğinden bir nefer de olsun bizi kabul etmedi ki, bura niye yığışmışız, sebep biz nedir? Ancaq içərdədirlər, bir dənə sadəcə ilk gələndə özləri görsədilər, amma indi heç kim yoxdur, sadəcə bir dənə polis əməkdaşlardır. Bu boyda gördüyünüz kimi ictimai asayiş pozulur. Bir nəfər gözləyir, aşağı sal onları. Erməni jurnalistləri Azərbaycana gəlməsilə etiraz. Aşağı sal. Biz azad media nümayəndələriyik. Etiraz olaraq burada aksiya keçiririk. İndi də bir 40 dəqiqədir gözləyirik ki, Elman müəllimin nə vaxt keç yəni orada belə. Yəni razı olacaq. Nəyə görə olmaz? Erməni jurnalistlərin Azərbaycana gəlməsi olar. Biz Azərbaycan vətəndaşı olaraq şüar səsləyimiz. Biz şüar səsləyimiz, biz əlimizdə burada plakatla durmağımız olmaz. Deməli, siz buna şərait yaradırsınız ki, erməni jurnalistlər Azərbaycana gəlsin. Bizi bir şəxs içərdən qəbul etməyənə kimi burada duracaq. Heç bir şuarımız aşağı indirilməyəcək, öz etirazımızı bildirəcək. Bu boyda nazirlikdə media nümayəndələrini qəbul edəcək bir şəxs yoxdurmu? Gəlin, gəlin yolda diyanmaya qırağa gedir. Niyə işitməyə sayıq pozdur? Bura yığılma, keçmə. Gəlin, gəlin. Strateji obyekti olmaq. Gəlin, müəllimlər, gəlin.
Cid, mən ora girə bilmərəm, amma çəkiliş eləyirəm də mən arxada durmuşam. Qapıda çəkilişdə nazirliyə etiraz edir. Qapıdan da bir çəkilir. Və burada mən deyirəm onları vermirəm. Vermirəm mən. Çəkilmi sələmək. Yəni ən azından kağızı belə çıxma. Etiraz eləmək olmaz deyil. Bunun saçlı kağızı. Bakıda düşdüm, məlumatsız şişmə. Bayağı asayişi pozulsun. Nəyə görə erməni jurnalistləri Bakıya gələndə mənə məlumat vermişdi, əlsiz danışmaq. Uşaq söhbət eləmirik. Biz məktəbə etiraz eləmirik. Biz Xaricişlər Nazirliyinə Azər Media nümayəndələri olaraq etirazımızı bildiririk. Getdik, gedək, gəlin. Bu boyda kişi Azərbaycan vətəndaşlarından təzdiq edir. Gördüyünüz kimi, biz Azərbaycan jurnalistlərinə görə yox, erməni jurnalistlərinə etiraz edirik. Nə oldu bu 29 ildə hər dəfə biz şəhid verdik. O boyda torpaqlarımız getdi. Orada 90-cı illərdə, 91-ci illərdə namusumuz getdi, vicdanımız getdi, qiriyyətimiz getdi. Ana bacılarımız əsir düşdü. Bu günləri ancaq oldu. Etiraz bildirirsən, polis gəlir deyir, olmaz. Xaricişlər Nazirliyinin nümayəndəsi deyir, olmaz. Hər şey olmaz, yaxşı. Durduq, sakit qoy, ermənilər gəlib kef eləsin. Bu, bunlara sərf eləyir də. Nədir, ermək polisi gəldi, namusu gəldi. Niyə o vaxtda etiraz olmalı? Onda biz... Bəli, jurnalistlər gəlməli. Mən şəxsən qızadına bir media nümayəndəsi olaraq jurnalistlərin gəlməliyik. Sizcə erməni jurnalistlərin gəlməsi üçün nə ilə bağlı, əsas nə məqsəd? Bizdən də 5 dənə o Pərvin xanım söylədiyi kimi saraylarda oturan jurnalistlər ora gələcəklər. Yəni ki, 29 ildir. Hər dəfə atəşkəs pozulubsa, hər dəfə şəhid vermişiksə, məcburi köçkünlərimiz Bakıda yurtsuz, şəraitsiz yaşayıbsa, bizim açıqlamasını soracaq. Xarici İşlər Nazirliyinin nümayəndəsi bizdən bəyanatı qəbul etdi. Bugün şənbə günü olduğu üçün, yəni istirahətdə olduqlarını qeyd etdi. Dedi ki, həftənin birinci günü sizin bəyanata cavab veriləcək. Erməni gəlib gedəndən sonra, yoxsa nətər? Bəs sabahlar erməni jurnalistlərinin 17-ci günü Bakıya gəlir. Bizə niyə birinci gün cavab verir? Biz onsuz da öz bəyanatımızda qeyd etmişik. Bəyanatımıza qeyd etmişik ki, o erməni jurnalistlərin, biz elə gücsüz deyilik. Burada bizim jurnalistlərimiz var ki, birinci Qarabağ müharibəsində güllə ilə üz-üzə durur. Bütün çətinlikləri görən jurnalistlərimiz var. Və biz o qədər aciz deyilik ki, biz o erməni jurnalistlərin keçirməsinə icazə verək, şərait yaradaq. Biz bunu öz bəyanatımızda da qeyd etmişik. Biz buna əl-ələ verib icazə verməyəcəyik. Biz onların buradakı bütün görüşlərdə mane olacaq, protesto edəcəyik. Yəni, mən bunu onlara da dedim. Burada da mən bütün bizi izləyənlər qarşısında da, bütün aksiya iştirakçılar qarşısında da söz verirəm ki, yəni buna biz imkan yaratmayacaq. Gəlib basıb bu əraziyə girəcək. Nə haqqı var? Nə haqqı var? Bu göylərdə 1918-ci ildə soyqırımda qırılan bütün körpələrin, gəlinlərin, qızların, anaların, bacıların, ataların, qardaşların qanı axır. Qanı hələ də doğmayıb bu torpaqda. Həmin torpağı o ermənilər gələcəklər və ayaqlayıb heç bir şey olmamış kimi gəlib bu torpağa girəcəklər. Adlayacaqlar və gedəcəklər, amma bizim torpağımız olan, əzəli əbədi diyarımız olan İrəvana biz girə bilmirik, Qarabağa girə bilmirik. Niyə, nəyə görə? Nəyə görə? Burada hansısa saray jurnalistləri işləyib ağırda-ağırda gedəcəklər ora, orada yanına şəkillər çəkdirəcəklər, hansı şərəfsizlərlə qayıdıb gələcəklər, heç bir şey olmaq. Analarına, şəhid anaların üzrə biz necə baxaq? Necə baxıraq biz? Mən iki şəhid böyüdürəm, mən artıq ki, mən evimdə iki dənə şəhid böyüdürəm. Çünki heç biri kəsin, heç bir məmurun balası getməyəcək. Mənim iki oğlum gedəcək. Məhdudan da bəyanatınızı veririz, xahiş edirəm, gedin.
Azərbaycan, Azərbaycan, ey kəhrəmanlıqla düşmanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü can verməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşa. Üç rəngli bayrağımla məsud yaşa, millərlə can qurban oluruz, nəfər və milan. Bundan keçən əsgər əsgər oldun, sən olarsan Gülüstan, sənə həyran can qurban, sənə bir cəhbəbbət, sinəmdə tutmuş məkan namusunu. Bayrağını yüksəltməyə, namusunu hissetməyə, çöyle gençler müştadır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Hörmətli izləyicilər, bildiyiniz kimi bugün Azərbaycan Azad Media nümayəndələri Azərbaycanın Xarici İşlər Nazirliyi qarşısında Ermənistandan noyabrın 17-sində Azərbaycanın Milli Dirçəliş günündə Azərbaycana dəvət edilən erməni jurnalistlərin Bakıya gəlişinə, Bakıya səfərinə etiraz aksiyası keçirdilər, bəyanatlarını səsləndirdilər, şüarlarını səsləndirdilər, bəyanat Azərbaycanın nümayəndəsinə təqdim edildi. Daha sonra isə bayraq altında Azərbaycan bayrağı Azərbaycanın himni ilə etiraz aksiyası öz işini başa çatdırdı. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Paylaşın ki, Azərbaycanda baş verənləri, elə deyilə olan gəlişmələri, Ermənistan Azərbaycana göndərilən jurnalistlər və onların səfərləri haqqında digərləri də informasiya ala bizim, məlumat ala bizim. Paylaşın ki, gənclərimiz mariflənsin, Ermənilərə sağlam bədən lazımdır. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Sizinlə Bakıdan Azərfridimin Bakı